Kurnaklılarla döyüşü başlayır. İraq yürüşündə Şah İsmail, Fərəd yaxınlarında Bağdad hakimi Barik bəy Bornakın qüvvəsini məğlubət edir. Onun 10 minə yaxın qüvvəsi var idi Barik bəy, Bağdad hakimi. Şah İsmail itaatini bildirsir, amma sonra itaat etmədi. Bu geri qaydanda ordusuna Bağdadlılar qapını bağladılar, bıraxmadılar onu şəhərə. Qoşunu dağıldı, 500 nəfər qüvvəsi qalmışdı, 12 minlik qüvvə ilə Şah İsmail darmadan edir. Əlbəttə ki, ilk dəstəsi Fərəd çayını keçən kimi Qızılbaşların 12 minə ehtiyacı yox idi, döyüşdə bütün ordu əlbəttə ki, iştirak eləməyib. Səfəvilərin başqa bir qələbəsi olub Pornaqlara qarşı. Sonra İraq yürüşündən sonra qərbi İrana keçir. Şah İsmail o vaxtda Luristandı, hansı Lurlar yaşadı, bir də Xuzistandı. Onlarla döyüş başlayırlar. Deməli, Luristanda Xurşudi sülaləsi 1155-ci ildən Luristanı idarə edirdi. Atabəylər deyirdilər. Artıq 400-ə yaxın Şah Abbasın vaxtına kimi 400 ildən artıq 450 il idarə edirdi Luristanı olar. Luristanda Lurlar İran dilli xalqlardır. 1508-ci ildə Zəncir döyüşü Lurların olur. 5000 nəfəri Səfəvi subayısı 15-20000 nəfəri Lur ordusunu məğlubətə uğradı bu döyüşdə. Həsən bəy Halvaçı oğlu Şah Mənsuru məğlubətə uğradı. Məlik Rüstəm idi Lurların hakimi. Sonra Sədmərə Dağında Lurların başqa bir döyüşü oldu. Məlik Rüstəm qüvvəsi məğlubətə uğradı. Yenə Qızılbaşda qalib gəldi. Lurlar güclü tayfaları olub. Ümumiyyətlə, Alqonlar, Qaranqoyunlar da bəzən tabi olub. Yəni, Qərbi İranda böyük dağlar var. Böyük dağlıq yerdə yerləşirlər. Ona görə bir çox dövlətlərə heç tabi olmuyorlar. Məsələn, adicə fikir verin ki, Ruslar məsələn, Gürcistan, Azərbaycanı işğal eləmişdir. Amma Şimali Qafqaz hələ işğal edə bilmirlər. Rusiyanın daxilində olsa da onlar müstəqildirlər. Bir uzun müddət vaxt lazım oldu oranı işğal eləməyə. Luristan da həmçinin belə. Şah İsmail Luristan hakimi Məlik Rüstəmi bağışladı, itaatsiz etdiyinə görə. Böyük uzun saqqalı olubmuş onun. Uzun saqqalını baldaş qaşdan Şah İsmail bəziyir. Ümumiyyətlə, qəribə adam olub ki, Məlik Rüstəm şəxsi vəxsi eləyib, özünü qılınsa yaranında qan çıxmırdı bədənim. Çox qəribə insan olub. Sonra Luristandan sonra Xuzistana keçirlər. Səfəvi ordusu, Səfəvi Muşəşə sülaləsi idarə edirdi. Xuzistanı, Ərəb sülaləsi. Xuzistanı 1508-ci ildə Muşəşə əmiri, Ərəb əmirliyi olub. 1441-ci ildə yaranıb. Buranın o sülalənin rəhbəri, ümumiyyətlə bu sülalə hakimli Əli Allahı dininə itaat edirdilər. Dinləri belə idi. 1508-ci ildə onlardan döyüşmə. Seyid Məhəmməd İbn Fəllah adlı hakim idarə edirdi Xuzistanı. Bu da elə idi ki, biz özünü Firon kimi xalqı özünü ibadət etdirirdi. Bu İtaliya mənbəsindən danışıq. 1508-ci ildə onlardan ilk döyüş olur. 5000 nəfər əsgər etdirdilər Ərəblər. Şah İsmail öz döyüşü. Seyid Məhəmməd İbn Fəllah Ərəb sərkədəsi Niəm İbn Numan öldürür bu döyüşdə. Bir də Sultan Məni öldürülür. İkinci döyüşdə Seyid Məhəmməd İbn Fəllahın özünü Şah İsmail özü öldürür. Nizəsini saplayır sinəsinə. Sonra tarixçi yazır ki, mənbələr. Sonra yeri elə çırpır ki, sümləri xıncım-xıncım olur. Doğrusu və Xuzistanı İraqdan sonra Şah Səfəvilər fəth edirlər. Sonra Səfəvilərin başqa bir döyüşü 1509-cu ildə Şirvanşahlara qarşı olur. 1509-cu ildə Şirvanşah 1507-ci ildə itaətsiz etmişdi Şeyh Şah İbrahim, 2-ci İbrahim. 1509-cu ildə Şah İsmail Dərbəndə yürüş eləyir. Daha da Şirvana yürüş eləyir. Bütün qalara döyüşü təslim olur. Bir Dərbənd qala biraz döyüşü, o da 1509-cu ildə fəth olunur. 2-ci yürüşü idi Şah İsmailin Şirvana.